Salam kanalımızın dəyərli izləyiciləri. Bu gün sizə Xırdalanda, Xırdalan gözəl bir ərazisində 2 otaqlı 50% əşya ilə. Gördüyünüz kimi bura həyət hissəsidir, üstü bağlıdır, bakına qədər var. Yəni su sayğacı hamısı var. Evimiz gözəl evdir. Marşrutdan 250-300 metr məsafədədir. Burada sanuzel qovşağıdır. Gördüyünüz kimi də normal həyəti də var. Burada girən kimi bizi mətbəx qarşılayır. Yəni gördüyünüz o paltar yuyan, bunlar hamısı qalır. Evimiz iki otaqdan ibarətdir. Qaz, su, işıq var. Mərkəzi kanalizasiya sistemi var. Burada girən kimi bizi yataq otağı qarşılayır. Burada da əşyalar qalır. Bura isə evimizin zalıdır. Burada da gördüyünüz əşyalar qalır. Qiymət bu ev üçün nəzərdə tutulub 34.500 manat. Bəli, düz eşitdiniz. Xırdalan gözəl bir ərazisi, Ab Parkın yuxarı tərəfi. İki otaqlı, orta əşya ilə qiymət 34.500. Bu evlə bağlı hər hansı bir suallarınız olsa nickdə nömrəni qeyd edin. Sağ olun, var olun.